Dərdərayon Məhkəməsində sevgilisi və onun ailəsi tərəfindən yandırıldığı bildirilən Əlhəd Eyvazovun növbəti məhkəmə prosesi keçirilib. Məhkəmədə sözü gedən şəxsin Dərdərayon Məhkəməsi hakimlərindən olan etirazı qəbul edilərək baxış üçün Gəncə Apellyasiya Məhkəməsinə göndərilib. Kanalımıza müsahibə verən Əlhəd Eyvazovun anası Sevil Eyvazova isə öz növbəsində cinayətdə əl olan şəxslərin azadlıqda olduğunu iddia edərək məsələnin obyektiv araşdırılmasını tələb edib. Təfərrüatlar video reportajda. Əlhəd Eyvazov bu günləri Dərdərayon Məhkəməsinin bütün hakim tərkibinə etiraz verdi. Şükür Allah'a ki, etiraz təmin olundu. Etirazımıza baxılması Gəncə Apellyasiya Məhkəməsinə göndərildi. İndi Gəncə Apellyasiya Məhkəməsi öz ərazisinə uyğun olaraq hansı məhkəmə baxacağını müəyyən edəcək. İnşallah Gəncə Apellyasiya Məhkəməsi belə deyək, yuxarı instansiya məhkəmədir. Hesab etsə ki, Bərdədə baxılsın, Bərdədə baxılacaq və Bərdədə baxılmasa və digər ərazisinə aid olan rayonların birinə göndərəcək. Gəldik, qarşılaşdığımız mühafizəçi bizi içəri buraxmırdı. Elə qışqırırdı bizə, içəri buraxmırdı. Deyir ki, nə əsasında, heç özü də bilmir ki, nə əsasında. Elə deyir ki, Natiq müəllim gəl, Natiq müəllim, nə Natiq müəllim gəl. Biz bura gəlmişik məhkəməyə. Mənim də özdə, əlimdə kağızım var, mən məhkəmədə olmalıyım, mənim vəkalətnaməm var. Mən içəridə oturmalıyam. Qoymurdu, yəndə sağ olsun vəkilimiz gəldi, aydınlaşma oldu. Mən gəldim, oldum. Təzən vəkilimizə dedik ki, biz vəsadəti veririk. Buradan başqaya, çünki onlar burada, bura sakin idilər, hər yerə pul verirlər, ona görə də iş düzgün getmir. Yenə də oğlumun rəyinə oynayıblar, ekspertizi rəyinə oynayıblar. Rəyinə oynayıblar, Ruslan Əhədovun əli ilə mənim oğlumun rəyinə yenə də oynayıblar. Ruslan Əhədov kimdir? Ruslan Əhədov prokurorun birinci mavinidir. Ümumiyyətlə, məsələ haqqında qısaca bir məlumat verərdiniz. Heç nə, oğlumu Natiq çağırıb, Sevincin atası. 3 il yarım saxladığı qadının atası çağırıb, oğlumu aparıb yiyib içiblər, sonra da aldadıb avtovağzal adı ilə aparıb evinə, deyib qızımı alırsan, bu da deyib ki, yox. Ha, deyib götürüblər, uşağımı yandırıblar, 4 nəfər. Əmsi oğlu sevgilisi, Tofiqdir, nədir adı, anası Mərziyə, Natiq, atası Sevincim, bir də Sevincim, oğlumu yandırıblar, boğazın balta ilə də kəsiblər sətirlə. Oğlumun telefonunu oğrayıblar, sepini oğrayıblar, kaşokundan pulunu oğrayıblar. Hələ indiyə gəlmədə heç onlardan da bir xəbər yoxdur. Və saxlanılan olubmu? Yoxsa heç kim saxlanılmayıb. Hər yerdə pul verilir, qız da bütün yay özü üçün istirahətində olur. Korrupsiyanı Azər adında bir şey aparırdı korrupsiyadan. O da heç nə, bir həftənin içində ki, hər şey aydınlaşdı ki, heç kim heç kimə pul verməyib, heç kim heç kimdən pul almayıb. Kim verdiyi pulu deyər ki, mən almışam. Kim verdiyi pulu deyər ki, mən vermişəm. Tələbiniz nədir? Tələbim odur ki, mənim işimə düzgün baxsın, təzdən ekspertiziyə gedilsin, təzdən o prokuror birinci mavin, Ruslan Əhədov işdən də azad olsun. Çünki bütün ilanın başı odur. Narkotik satır, Natiq, o da özü üçün burada kef eləyirlər. Hər şey narkotiklə, bir də Ruslan Əhədovla əlaqədardır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.